emeklerimizi, ruhlu zəfərimizi sizlere borçluyuq. Ömrümüzün sonuna kimi bütün Azərbaycan vətəndaşları sizin müqəddəs ruhunuzun qarşısında baş əyəcək. Siz daima əsrlərdən əsrlərə bir xatirə olaraq, bizim qəhrəmanlarımız olaraq, bizim ana vətənimizi yaşadan igidlər olaraq tarixdə yaşayacaqsınız. Siz bugün, biz bugünümüz deyil, həm də gələcəyimizsiniz. Siz bizim vətənimizi yaşadanlarsınız. Şəhidlərimiz ölmür. Nə qədər ki Azərbaycan var, nə qədər ki bu xalq var, nə qədər ki bu millət var, daimi bizim şəhidlərimiz əbədi yaşayacaqlar. Onlar, onların gözəl ruhu, müqəddəs ruhu səmalardan öz azad vətənini seyr edir. Və biz bugün bu tədbirimizi məhz şəhidlərimizə həsr etmişik. Bugün bizim zəfər günümüzün bayramıdır. Bu tədbir zəfər günümüz üçün həsr olunubdur. Lakin siz şəhidlər bu zəfəri bizə bəxş edirsiniz. Ona görə də biz daim sizə borçluyuq. Bir daha deyirəm, müqəddəs ruhunuz qarşısında hər birimiz baş əyirik. Şəhidlər ölməz, vətən bölünməz. Ruhunuz şad olsun, əziz şəhidlərimiz. Ölməz, şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Azar!